Hörmətli izləyicilərimiz, əşyaları ilə birlikdə asfaltdan 50-60 metr məsafədə evin də, torpağın da kupçası olan marşruta məktəbə tam yaxın bir ərazidə Masazır qəsəbəsində 3 otaqdan ibarət həyət evimiz satılır. Dəyərli izləyicilər, ev 5 ilin evidir. Oturuşmuş evdir. Məhəlləsi də oturuşmuş məhəllədir. Ətrafda qonşular falan hamısı mehriban, biri-birini tanıyır. İndi videoya başlayanda inanın qonşular hamısı buradaydılar. Kişinin getməyini istəmirlər buradan. Və burada yaxşı qonşu lazımdır. Radiatorlarına qədər qaydasındadır. Raşotkalarına qədər hamısı qaydasında. Mətbəx mebeli, kondisioneri, kombisi və bu elektronika paltaryuyanla soyuducu. Kimsə pul versə saxlayacaq. Amma belə fikri var ki, ev sahibi onları götürsün. Kürsülü evdir, hörmətli izləyicilər. Evin sağı solu hər tərəfi boşdur. Havalanan, gün görən evdir. Baxın kombisinə qədər qaydasındadır. Havalanma üçün yeri qəşəng qabda qoyublar, it pişik falan girməsin ora. Həyətinə rahat şəkildə avtomobil daxil olur. Qaz, su, işıq hamısı qaydasında. Kanalizasiya mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Üzü küçəyə baxan evdir. Baxın asfaltdan 50-60 metr məsafədə. Marşrut da aşağıdan işləyir. Baxın bu gördüyünüz ev satılır. Allahın köməyi ilə zəng vurun, endirim də cüzi olacaq. Çox yox, cüzi olacaq. Sağ olun.